Təbib tərəfindən tabeli tibb müəssisələrində əhalinin tibbi xidmətlərə əl çatanlığını təmin edilməsi, göstərilən ixtisaslaşdırılmış tibbi xidmətlərin təkmilləşdirilməsi və keyfiyyətinin yaxşılaşdırılması istiqamətində işlər davam etdirilir. Bu sözləri Sumqayıt Tibb Mərkəzində keçirilən media tur zamanı jurnalistlərə açıqlamasında təbibin İctimaiyyətlə Əlaqədar və Kommunikasiya Departamentinin rəhbəri Zamirə Ədilova deyib. Sumqayıt Tibb Mərkəzində İctimaiyyətlə Əlaqələr bölməsi mövcuddur. Bölmə tərəfindən müəssisənin fəaliyyətlərinə və kommunikasiya strategiyasına uyğun olaraq əhalinin məlumatlandırılması və maarifləndirilməsi həyata keçirilir deyə təbib rəsmisi bildirib. Sumqayıt Tibb Mərkəzinin direktoru Elnur Azadxanov media tur zamanı bildirib ki, Sumqayıt Tibb Mərkəzinin nəzdində 7 ailə sağlamlıq mərkəzi, 7 xəstəxana, perinatal mərkəz və stomatoloji poliklinika fəaliyyət göstərir. Sağlam qida mobil tətbiqi istifadəyə verildi. Mobil tətbiqi düzgün qida rasionu tərtib etməyə, qəbul edilən kalori miqdarını hesablamağa kömək edəcək. Təlimat offlayn rejimində işləyir və internet bağlantısı tələb olunmur. Mobil tətbiqi 5 əsas hissədən ibarətdir. Kalori kalkulyatoru, bədən kütləsi kalkulyatoru, qida dəyəri kalkulyatoru, gündəlik kalorinin kalkulyatoru və sağlam qida ilə bağlı məqalələr. Səhiyyə Nazirliyi tərəfindən istifadə verilən sağlam qida mobil tətbiqini yükləyin və qəbul edilən kalori miqdarına nəzarət edin. Tətbiqi telefonunuzda iOS və Android sistemləri vasitəsilə yükləmək mümkündür. Qeyd edək ki, 7 iyun Ümumdünya Qida Təhlükəsizliyi günüdür. Yeni epidemiya yayılmaqda davam edir. Onlarla insan xəstəxanaya yerləşdirilib. İngiltərənin Səhiyyə Agentliyinin sözlərinə görə E. coli epidemiyasının qida ilə əlaqəli olması ehtimalı var. İngiltərə Səhiyyə Təhlükəsizliyi Agentliyi bildirib ki, E. coli bakteriyasının yayılmasından sonra 100-dən çox insan xəstələnib və onlarla insan qida zəhərlənməsi ilə xəstəxanaya yerləşdirilib. Əziz valideynlər, əgər övladlarınızın sağlam olmağını istəyirsinizsə, onları energetik içkilərdən uzaq tutun. Sağlam olunmaz xəbər verir ki, bu sözləri Baku City Hospitalın ümumi cərrahı, elastografiya mütəxəssisi, tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova deyib. O bildirib ki, bu içkilərin tərkibində olan toksiki maddələr orqanizmə zərər verir. İlk növbədə qaraciyəri zədələyir, hətta qaraciyər çaşmazlığına qədər gətirib çıxarır. Əgər sağlam övlad istəyirsinizsə, bu içkiləri qəbul etməlisiniz. Həkimlə əlaqə saxlamaq üçün 050 315 17 17 mobil nömrəsinə zəng edə bilərsiniz. SPF kremlərindən istifadə etməyin. Son zamanlar sosial şəbəkələrdə bu mövzu haqqında məlumatlar paylaşılır. Səbəb olaraq isə bildirirlər ki, üz dərisini günəş şüalarından qorumur və mənfi təsir göstərir. Xeyr, bu fikir yanlışdır. Amerika Dermatologiya Dərnəyinin araşdırmaları nəticəsində məlum olub ki, SPF kremlərinin istifadəsi üz dəri xərçənginin riskini azaldır. Bu sözləri STV xəbərin qonağı olan Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkim kosmetoloqu Leyla Mədova deyib. Mən bunu deyərdim ki, bu tamamilə yanlışdır. Son zamanlar Amerika Dermatologiya Dərnəyinin araşdırmalar nəticəsində məlum olub ki, SPF kremlər xərçəng riskini azaldır. Yəni, ona görə də izləyicilərimizə məsləhət görərdim ki, mütləq SPF kremlərdən istifadə etsinlər, dərilərini ləkələrdən, günəşin zərərli təsirlərindən qorusunlar. Niyə mən hal-hazırda mütləq şəkildə deyirəm? Çünki bilirik ki, son zamanlar azon təbəqəsinin nazikləşməsi nəticəsində artıq günəşdə müəyyən partlayışlar baş verir və yerə müəyyən radiasiyalar gəlir. Bu da dərimizə çox mənfi təsir edir. Kosmetoloq SPF kremlərinin vacibliyini vurğulayaraq onlardan mütləq şəkildə istifadə etməyi məsləhət görüb. İnternet asıllığı yeniyetmələrin davranışına və inkişafına təsir göstərir. Araşdırma London Universitet Kollecinin tədqiqatçıları tərəfindən aparılıb. PLOS Psixi Sağlamlıq jurnalında dərc edilən sübutlar 2013-2023-cü illər arasında internet asıllığı diaqnozu olan 10-19 yaşlı 237 gəncin iştirak etdiyi 12 məqaləni nəzarətdən keçirib. Tədqiqatçılar həm istirahət edərkən, həm də hər hansısa tapşırığı yerinə yetirərkən internet asıllığı olan iştirakçıların beyin bölgələrini
bölgələrinin bir-biri ilə necə qarşılıqlı əlaqədə olduğunu yoxlamaq üçün funksional maqnit rezonans görüntüləmədən istifadə edib. Müşahidə edilən dəyişikliklərin yeniyetmələrdə asıllıq yaradan davranış və meyillərə, eləcə də intellektual qabiliyyət, fiziki koordinasiya, psixi sağlamlıq və inkişafla bağlı davranış dəyişikliklərinə səbəb olduğu müəyyən edilib. Tədqiqatın aparıcı müəllifinin sözlərinə görə araşdırma nəticələri göstərir ki, bu yeniyetmələrin həyatına təsir edə biləcək potensial olaraq mənfi davranış və inkişaf dəyişikliklərinə səbəb olur. Məsələn, onlar münasibətləri və sosial fəaliyyətləri davam etdirməkdə çətinlik çəkə, yalan danışmaqdan, nizamsız qidalanmadan və yuxusuzluqdan əziyyət çəkə bilər.